Ünye Cumhurluk galibler mükafatlandırılıp ATV kanalda ekoloji mariflendirme işinde aktiviliğiyle seçilip. Paytaxt Bakı növbəti bir beynəlxalq tədbirə ev sahibliyi etdi. 3 gün ərzində davam edən Ətraf Mühitin Mühafizəsi adlı 6-cı beynəlxalq layihə olimpiadası bugün öz işini başa vurdu. 6-cı İNEPA Avrasiya Ekologiya Birlik Yarışmasında 42 ölkədən 4-cə qədər iştirakçı bürünc, gümüş və qızıl medallarla təltif edildi. Bir daha ürəkdən təbrik edirik. Azərbaycanda ve dünyada artmaqda olan ekoloji problemlerin həlli ve ətraf mühitin qorunub saxlanılması mövzusunda gənc nesli bilgilendirmek, ətraf mühitə karşı həssas ve müsbət münasibəti formalaşdırmaq məqsədilə keçirilən olimpiadada müxtəlif ölkələrin şagirdləri öz layihələrini təqdim etdi. Azərbaycanda olmaqdan çox şadıq. İlk dəfədir ki, bu cür böyük tədbirdə iştirak edirdik. Bürünc medal qazanmışıq, amma təəssüflənmirik, çünki burada çoxlu dostlar əldə etdik. Yarışma toplumu bilinçlendirmek, geleceğe dair daha iyi bir çevre, daha iyi bir dünya için güzel bir organizasyon. Azerbaycan güzel zaten, Türkiye ile aynı neredeyse, pek bir farkımız yok. Yarışma çok güzeldi, harikaydı gerçekten. Farklı kültürleri, farklı yerleri gördük. Azerbaycan, Bakı'yı çok sevdim, çok güzeldi. İlk defedir ki Bakı'ya, Azerbaycan'a gelirim. Mühteşem bir yarışmaydı. Buranı çok beğendim. Esas odur ki, biz burada iştirak ettik, ölkəmizi təmsil ettik. Ekoloji mariflendirme, təbliğat, təşviqat işinə verdiyi əhəmiyyətə cavab olaraq Azad Azərbaycan Teleradio şirkəti də mükafata layiq görüldü. Ekoloji təbliğat sahəsində ən yaxşı tele şirkət nominasiyası üzrə Azad Azərbaycan müstəqil Teleradio şirkəti. Aytən Tağıyeva, Namiq Həsənli, Son Xəbər.